Verilişimizə yeni qoşulan tamaşaçılarımızı salamlayırıq və anonsdan da gördüyünüz kimi bugün biz asma xəstəliyi haqqında söhbət aparacaq və qonağımız bioloji təbabət klinikasının baş həkimi terapevt Gülnar Quliyevadır. Xoş gəldiniz Gülnar xanım. Çox sağ olun, təşəkkür edirəm. Əziz tamaşaçılar, bioloji təbabət klinikası Seyid Cəfər Pişəvəri 110 ünvanında yerləşir. Memar Əcəmi metro stansiyasının yaxınlığında. Bu klinikanın Masallı, Göyçay və Sumqayıtda da filialları fəaliyyət göstərir. Telefon nömrəsi 430-89-89, eyni nömrəni 050-055 və 070-lə də yığa bilərsiz. İndi isə keçək həkimimizin təqdimatına. Terapevt, osteopat, bioloji təbabət klinikasının baş həkimi Gülnar Quliyeva 1998-ci ildə Azərbaycan Tibb Universitetinin müalicə işi fakültəsini bitirib. 1998-1999-cu illərdə terapiya üzrə internatura keçib. 2014-2018-ci illərdə Sankt-Peterburq Osteopatiya İnstitutunda osteopatiya üzrə təhsil alıb. Akupunktura, homosiniatriya, biopunktura, nevral terapiya, hirudoterapiya, segmentar terapiya kimi müxtəlif sahələr üzrə təkmilləşmə kursları keçirib. Biorezonans diaqnostika və terapiya üzrə ixtisaslaşıb. Almaniyada, Türkiyənin müxtəlif şəhərlərində və Azərbaycanda xarici mütəxəssislər tərəfindən keçirilən bir çox konfransda iştirak edib. Gülnar xanım həm də bioloji təbabət klinikasının baş həkimidir. Hər gün həkimlərlə danışırıq, bugün də baş həkimlə danışacaq. Gülnar xanım, təkrar xoş gəldiniz. Çox sağ olun. Hər dəfə siz gəlib gedəndə bizə o inteqrativ tibbin ən belə xırda məqamlarımı açıqlayırsınız, sanki bir möcüzəvi aləmə daxil olmuş kimi oluruq. Öncə istəyərdim, ümumiyyətlə bu asma xəstəliyi haqqında tamaşaçılarımıza məlumat verədiniz. Bu asma nə xəstəliyidir? Asma xəstəliyi digər xroniki xəstəliklər kimi bildiyimiz, daha çox rast gəldiyimiz şəkərli diabet, hipertoniya, hər hansı bir xroniki xəstəliklər kimi bu da bir ağciyər bronx sisteminin xroniki xəstəliyidir, xroniki iltihabıdır. İltihab deyərkən burada bir mikrob, infeksiya olduğunu düşünməyək. Yəni bu mikrob olmadan yaranan bir iltihabdır. Aşırı dərəcədə həddən çox yüksək bronxların həssaslığı olur ətrafda olan allergenlərə qarşı və bunlar da özünü həm iltihab, həm bronxospazm kimi göstərərək xəstələrə belə deyək də, müəyyən bir şikayətlər bəxş eləyir bu xəstəlik. Yəni, ağciyərlərin hava yollarının xroniki iltihabı xəstəliyidir. Bəli, buyurun. Əsasən, hansı səbəblərdən yaranır? Kimlər risk qrupuna daxildir? Ümumiyyətlə, astma xəstəliyi erkən yaşlardan yaranan bir xəstəlikdir. Allergik xəstələrdə daha çox rast gəlinir, amma allergiya olmadan da müəyyən yaş qruplarında, daha çox, məsəl üçün, qadınlarda, obezitə daha çox kilolu insanlarda müəyyən yaşın üzərində, 40 yaşın üzərində yarana bilər. Dediyim kimi, allergen təsirindən də yarana bilər və yaxud da ki, sərbəst də yarana bilər. Yəni, heç bir allergiyası olmayan insanlarda da asma yarana bilərmi? Bəli, yarana bilər. Yenə onların, deməli, bizim ətrafımız ümumiyyətlə, allergenlərlə doludur. Yetərincə ətrafımızda allergenlər var. Normal insanlar üçün onların elə bir ziyanı yoxdur. Amma bronx sistemində, bronx divarında həssas olan insanlar, aşırı həssaslığı olan insanlar üçün o allergenlər problem yaradır. Və bu şikayətlərlə, hansı ki onlarda nəfəs darlığı, xırıltılı tənəffüs, hətta kənardan işitilən xırıltı, xışıltılı tənəffüs, quru öskürəklər, döş qəfəsində bir baskı, təzik hissi kimi şikayətlərlə özünü göstərir. Ümumiyyətlə deyirik ki, düzdür, bunun bir genetik yatqınlığı da var, genetik bir meyilliyi də var. Çox faktorludur. Ola bilər ki, genetik meyilliyini belə də götürə bilərik ki, hamiləlik dövründən belə anaların düzgün qidalanmaması, pis vərdişlərin, bəli, orada məsəl üçün siqaret çəkən analar ola bilər, aşırı müəyyən allergik vəziyyət, allergenlərlə dolu bir mühitdə, hava kirliliyi olan bir mühitdə çalışa bilərlər və onlar da görsən ki, bir həssaslıqlar yaranır və bu həssaslıqlar uşağın ilkin anadan olduqdan, ilkin dönəmindən də baş verə bilər, yarana bilər. Stresdən də yarana bilərmi? Mümkündürmü? Stres də, bəli, yarana bilər. Hətta sürətli qaçış, idman hərəkətlərindən, soyuq havadan, yəni ki, o insanlarda ki,
yaranır. Yenə dediyim kimi, bunlar hamısı bir xarici mühit allergenləridir. Bunlar normal insan üçün təhlükəli deyil. Yəni onlara normal keçirdirsən onu. Yəni biz hamımız soyuq havada çıxarıq, girərik, amma bir şeylər olmaz. Amma aşırı bronx divarında həssaslıq yaranıbsa, artıq onda bu problemlərlə özünü göstərəcək. Niyə bu sualı verirəm? Mən özüm keçmiş bir asma xəstəsiyəm və 9-cu sinifdə oxuyanda həm ailəmizdə davamlı o qədər münaqişələr gərginlik olurdu və 9-cu sinif buraxılış imtihanlarına hazırlaşırdım və may ayında öskürməyə başladım. Günar xanım, öskürdüm. Valideynlərim bunu müalicə edirdilər sadəcə siroplarla, amma heç kəsin asma ağlına gəlməzdi və günün birində qonşunun tövsiyəsi ilə anam mənə sirkəli su içirtdi. Dedilər ki, sirkəli su içəcəksən və bütün bronxları uşağın açılacaqdım. Sirkəli su içdim, bir neçə saniyə sonra ilk asma tutmam oldu və sonra günlərlə bu tutmalarla yaşamalı oldum. Ona görə soruşuram, məsələn, o vaxt mənə dedilər ki, bu stresdən də olubdur səndə, yaxud bəlkə allergiyan var imiş, sirkə də bunu tətikləyib de bilmirəm. Yəni, bu səbəblərdən bir asma yarana bilərmi? Bəli, yarana bilər. Yəni, o provokasiya eləyən, tətikləyən faktorlar var ki, onların içərisində stres də var, tütün çəkmə, sigaret də var, virus bakterial infeksiyaların keçirilməsi, dediyim kimi, yenə hava kirliliyi, nəmişlik, bunlar hamısı bu şəraiti deməli, yaradan və həssaslığı artıraraq asma şikayətlərini meydana gətirən bir durumlardır. Ümumiyyətlə, asma bəzən digər ağciyərin digər bir xəstəlikləri, məsələn, biz dəfələrlə danışmışıq, ağciyərin xroniki obstruktiv xəstəlikləri, onlarla çox oxşar klinikada gedə bilər. Sadəcə fərqi ondadır ki, asma həm əgər yaş önəmlidir, erkən yaşlarda başlayırsa biz axoxu düşünmürük, daha çox asma üzərində qalırıq və yaxud da növbəli, tutma şəkilli, o tutmalardan kənar dövrlərdə xəstə çox rahat, yəni nəfəs alması, heç bir şikayəti olmadan yaşayır. Amma, məsələn, xroniki obstruktiv xəstəliklərdə az da olsa müəyyən nəfəs darlığı, irəliyə bilən bir dönəm olur. Bundan başqa, asmanın, bəzən biz deyirik ki, o xışıltılı tənəffüs, öskürəklər, o öskürəklər adi düzdür, quru öskürək kimi qiymətləndiririk, amma o quru öskürək səsləndiyi qədər sadə deyil. Çox xəstələri narahat edən bir durumdur. Çünki o qədər öskürürlər ki, həm qarın boşluğu, həm döş qəfəsi əzəllərinin gərginləşməsi, hətta ağır dönəmlərdə qabırğa sınığına qədər gedib çata bilər. Və o bəzilərində çox çətin ifraz olunan yapışqanlı bir bəlğəm olur. Bir damla şəkilində onu çıxardana qədər o qədər öskürürlər ki, amma onu çıxardıqda bir balaca rahatlıq yaranır. Ona görə asma xəstələri, ümumiyyətlə, onlar mən həmişə deyirəm, xəstələr yaxınlaşandakı doktor, biz yoxlayaq allergenlərimizi, nəyə qarşıdır. Ən gözəl tester orqanizmin özüdür. Yəni, o xəstə bir növ, düzgün biz anamnesi toplasaq, həkim olaraq düzgün anamnesi toplasaq, xəstə ona nəyin toxunduğunu, hansı dönəmlərdə, hansı şəraitdə narahat olduğunu çox gözəl açıqlayır və bunun da ən, belə deyək, necə deyim, yəni ki, qorunma tədbirləri içərisində ən gözəl yöntəm həmən o xəstənin özü ki, yaşayır, rastlaşır o allergenlərdən, o şəraitlərdən uzaq olmasıdır. Və bundan bir növ qoruyucu bir tədbirlər belə deyək də, hazırlanmış oluruq. Günar xanım, bəsən uşaq öskürəndə yaxud elə böyük adam özü də öskürəndə valideyn üçün sadəcə bu öskürəkdir yaxud adam öskürür. Özü təyin edir. Quru öskürürəm, gedir aptekə, quru öskürəm var deyib ona quru öskürəklə bağlı bir sirop verirlər. Yaxud deyir, yox, mən bəlğəmli öskürəm. Yəni, özlər özlərinə bir diagnoz qoyurlar, özlər də özlərini müalicə edirlər. Halbuki qeyd etdiyiniz kimi bu müxtəlif xəstəliklərin simptomları bir-birinə çox bənzir. Yəni, adam özü təyin edəməz ki, və xüsusən də asma tutması yoxdursa, özü təyin edə bilməyəcək ki, məndə bu var, asma ilə asmadımı, yoxsa başqa səbəblərmi qaynaqlanır. Sizə müraciət etdiyi zaman asma olmağını necə təyin edirsiniz? Ümumiyyətlə, bunun diagnozu necə aparılır? Ümumiyyətlə, elə ən həssas məqamda burasıdır.
ki, vaxtında düzgün diagnozun qoyulması. Düzdür, biz hər öskürəyə bunu şamil eləyə bilmərik, amma valideynlər, uşaqdırsa valideynlər, yetkin insanlar da özləri bilməlidirlər ki, öskürəyin xarakteri var. Bəzən olur, xəstə asma ola bilər, amma pristup olsun, o quru öskürəklər öz-özünə tamamilə heç bir yardım olmadan, dərman müdaxiləsi olmadan tamamilə öz-özünə də keçə bilər. Və bu durumlar bəzən xəstələri yanlış bir yöntəmə yönləndirir. Amma fikir vermək lazımdır ki, bu təkrarlanırmı? Tutma şəkilli. Adətən bir növ daha yaxşı oldum. Xəstələrin ifadə edim, bir ay, iki ay mən heç bir şey olmadı, amma birdən heç xəstələnməmişdim. Qəflətən yenə məndə bir öskürəklər yaranmağa başladı. Və yaxud da ki, dediyimiz kimi bu növbəli bir xarakterdə olması. Bir başqa, məsələn, bir aydan artıq sürən öskürəklər, xəstənin temperaturu yoxdur, başqa bir və yaxud da bir viral infeksiya keçirdi, artıq onun sağalması, yardımlar da olunub, dərman müalicəsi də olunub, amma uzun sürən, indi hal-hazırda çoxdur. Elə asmaların da sayı artır və bu cür uzun sürən öskürəklər də çoxdur hal-hazırda yəni dünyamızda. Və belə olduqda mütləq həkimə müraciət eləmək lazımdır və dediyimiz kimi ən yaxşı qızıl standartı, mükəmməl bizə cavab verəni spirometriyadır. Mən hər dəfə bunu çalışıram ki, əhalimizə çatdırım, marifləndirici olsun, yəni özləri maraqlansınlar ki, düzdür, bəzi dövlət poliklinikalarında təəssüf ki, bu müayinələr yoxdur. Bəli. Onun üçün ya xüsusi bəli, pulmonoloji xəstəxanalar və yaxud da ki, özəl xəstəxanalara müraciət, klinikalara müraciət etməlidirlər. Düzdür, tutma olmayan dövrlərdə spirometriyanın da nəticələri normal ola bilər, amma həkimlə bir növ dinamik müşahidədə olanda xəstə o tutmalar zamanında xəstəni dəvət edirik. Yaloşa təbabət klinikasında bu müayinə aparılır, deyil mi? Və bunu mütləq də reversible test deyirik. Reversible test nədir? Spirometriyada əvvəl bir normal spirometriya çəkilir. Orada ağciyərin, bronxun keçiriciliyi, həyat tutumu deyən bir kriterilər var. O rəqəmlərə baxılır, ölçülərə baxılır və sonra bildiyiniz o fısfıslar ki, bəli, o inqalyator bronx genişlədici preparatlar inqalyator şəkildə ondan istifadə olunub 15-20 dəqiqə gözlədikdən sonra yenidən bir də spirometriya çəkilir və dəyərlərin müqayisəsindən o kriterilərdən biz baxırıq ki, orada asma mı var, obstruktiv xəstəlik mi var? Yəni çox sadə və çox mükəmməl bir üsuldur ki, diaqnozun dəqiqləşdirilməsidir. Mən sizə çox təşəkkür edirəm. Ümumiyyətlə bioloji təbabət klinik təşəkkür edirəm ki, tibbi marifləndirmə bu qədər diqqət ayırırsınız. İnanın, hələ də bölgələrdə, xüsusən ucqar kəndlərdə hələ də tibbi marifsizlik o qədər geniş səviyyədədir ki, insanlar xəstələndikləri zaman da doğru bir müalicə ilə başa çıxa bilmirlər. Mən hətta Gəncədə doğulmuşam, böyümüşəm, ölkənin ikinci şəhəridir və mən yadımdadır ki, xəstələndiyim vaxt o asmadan belə bir müayinələr o vaxt təbii ki, yox idi, bəlkə də ola bilməzdi. Bir rentgenlə diaqnoz qoydular mənə, bilmərəm, rentgenlə bunu diaqnozunu qoymaq olarmı? Yox, orada nə isə, bronxitmi, ağciyər toxumasında bir iltihabi proseslər varmı, onlar üçün daha uyğundur. Asma təəssüf ki, yəni bu digər də funksional testlər var, amma ən rahatı, əl çatanı, belə deyək, Azərbaycanda bizdə, bəli, və siz gəldi, siz verilişə doğru məlumatlandırdığınız zaman, Günnar xanım, hətta belə deyək də, Bakıda yaşamayan, bölgələrdə yaşayan insanlar bu dəqiqə sosial media dövrüdür. Sizin verdiyiniz məlumatlarla düzgün bir istiqamət tapa bilirlər. Ən azı bilirlər ki, məndə bu əlamətlər varsa, məndə bu xəstəlik ola bilər. Bu xəstəlik varsa, özüm-özümü müalicə etməyim. Bir mütəxəssisə müraciət edim. Çünki yanlış yanaşma nəticəsində xəstəlik daha da ağırlaşa bilər. Mənim xatirimdədir ki, el tababəti ilə anam o qədər çalışırdı müalicə eləsin. Kələmlər pörtdətib istifadə edirdi, nələr istifadə edirdi, otlar. Bəlkə də bilmədən hələ vəziyyətimi nə qədər ağırlaşdırırdılar ki, bəlkə də olmazmış onlar eləmək. Çünki ən həssas məqam odur ki, astmada bir allergen həssaslığı var. Ona görə ehtiyatlı olmaq lazımdır. İnanırsınız, elə xəstələr var ki, bir 10 ilin gəlir, məsələn deyir ki, hə, mən 10 ildə astmayam. İndi növbəti nə isə bizə müraciət edib. Soruşuram ki, məsəl üçün siz heç bir dəfə də olsa tutalım ki, bu spirometriya üfləmə testindən keçmişsiniz, başa salıram ki, üflüyürsən falan belə. Deyirlər, yox, eləməmişik. Yəni, bəzəndə olur ki, heç xəstə asma deyil, asma kimi müalicə olunur. Bəlkə də orada obstruktiv xəstələr və yaxud da hər ikisi yanaşı gedə bilər. Eyni zamanda xəstənin həm asması ola bilər, həm obstruktiv xəstəliyi ola bilər. Ona görə
marifləndirməmizin də elə amacı odur ki, bunları düzgün istiqamətləndirək xəstələrimizi və düzgün diaqnozlar qoysun ki, diaqnoz düzgündürsə, yanaşma da artıq biz düzgün müalicələrimizi tətbiq edəcəyik. Amma bütün halda, hər halda bir vətəndaş özü öskürürsə, lap bir tamaşaçımız öskürürsə, özü təyin edə bilməz, məndə qurudumu, məndə bərğəmlidimi, sadəcə sirop alım. Sonra deyirlər ki, dərmanların heç bir xeyri yoxdur, 2 adi filan dərman içirəm hər gün. Sağala bilmirəm. Niyə sağala bilmirlər? Qeyd etdiyiniz kimi, yəni bilmir ki, o niyə öskürür, o özü bilə bilməz. Bunu bir mütəxəssis bilər. Məsələn, asmanın öskürək, belə deyək, potensial onun tutma vaxtları daha çox tutur səhər üzü. Saat 3, 5, 6 bu iradələrdə. Çünki bu zaman ağciyərlərin meridian, o Çin təbabətinə görə məlumatınız var. Hər meridianın öz potensial dönəmləri var ki, orada o enerji ilə dolur. Normal insanda niyə biz səhər üzü daha çox insan, məsələn, yatdıq bir an, məsəl üçün saat 4 ayıldıq da elə bir təmiz hava istəyirik. Bir pəncərə açılsın, otaq havalansın. Nəyə görə? Çünki ağciyərlərdə enerji dolur və burada nədir? Oksigen mübadiləsi güclənir. Daha çox təmiz hava olarsa daha yaxşı bir potensial vaxtıdır. Xəstə adam olarsa o potensial vaxtında xəstəlik kimi potensial, xəstəliyin şikayətləri potensiallaşır. Üzə çıxır. Firmi çatdıra bildim. Bəli. Normal insanda o enerji axınının potensial dönəmi xəstə, həssas insanlarda nə olur? Bu bütün meridianlarda belədir. İstər ürək meridian xəstələri, tutalım, ürək xəstələri daha çox səhər 9-11 arasında infarktlara daha çox rast gəlinir. Bu da ürək meridianının potensial vaxtıdır. Yəni, hər meridianın normal potensial dönəmi xəstəlik üçün də şikayətlərin artışı, daha kəskin akut dönəmlərin meydana çıxmasına gətirir. Ona görə asma xəstələri, asma şübhəsi ola bilərsə, birinci allergenlə kontakta çox önəm vermək lazımdır ki, nədən sonra yarandı bu öskürəklər və səhər üzü başlayırmı və yaxud da burada daha çox bəlğəm ifrazı bir o qədər olmur. Məsələn, digər xəstəliklərdə, xroniki bronxit və yaxud da axox dediyimiz obstruktiv xəstəliklərdə mütləq bol bəlğəm ifrazı var. Asmadan və gün ərzində bunlar müşahidə olunur. Amma asmada yenə dediyimiz həm növbəli olması, həm allergen kontaktından sonra olması və bir də səhər üzü 3-6 arasında bu pristupların daha kəskinləşməsi bir növ istiqamət verir xəstəyə də, həkimə də anamnez toplayanda ki, burada asmadan şübhələnmək olar. Bəs müalicəsində antibiotik tətbiq etmək olar mı? Təəssüf ki, ən çox antibiotik terapiyanın, əgər yanaşıq xəstənin bir soyuq dəyməsi, bir bakterial yüklənmə deyək, belə bir şeylər varsa istifadə etmək olar. Amma belə deyək, bu yanaşmalarda antibiotik əslində istifadəsi düzgün deyil. Bu müalicə, niyə? Çünki ən çox görsən virus infeksiyalarından sonra yaranır. Antibiotik də bildiyiniz kimi viruslara təsir eləmir. Və xəstələr də bəzən görsən deyirlər, öz-özünü müalicə ilə məşğul olanlar kimsə məsləhət verdi. Qonşunun reseptindən özünü müalicə edənlər. Bu cür belə bir şeylər eləyirlər, amma düzgün deyil. Niyə? Çünki antibiotikin də ziyanlı tərəfləri var. Yəni, bizim həm yaxşı, həm pis bakteriyalarımız, mikroflorarımızı məhv edir. Daha da oradan bir, biz belə deyək də, zəif bir hasar yaratmış oluruq. Ona görə mütləq həkim kontrolündə olmalıdır. Müalicədə əsasən burada ümumi belə deyək, dəstəkləyici müalicə, kontrolda saxlayıcı müalicələr var. Bunlar indi kortizol tərkibli inqalə preparatlarıdır, yüngül hallardır. Buradan deyim ki, məsələn, asmanın özü də yüngül, orta və ağır qrupları var. Məsələn, bunların hər birində yüngül, xəfif dediyimiz yüngül, orta ağırlıqda olanlarda biz kontrolda saxlama mütləq olmalıdır. Məsələn, xəstələr gəlir, bəzən görsən pristupa düşür, soruşursan ki, nə istifadə edirsən. Məsələn, dərmanlarını saxlayırlar pristup kimi, müəyyən bir şikayətlər meydana çıxanda istifadə edirlər. Qətiyyən düzgün deyil. Çünki burada saxlayıcı, kontrolda saxlayan, o əlamətləri, o tutmaları kontrolda saxlayan, belə deyək də, onun şiddətini
kontrolde saxlayan dermanlar kortizol tərkibli istifadə olunur və bir də bronx genişləndirici derman. Əsas iki bu istiqamətdə gedir dermanlar. Amma bəzən görürsən xəstələr yox bu hormondur, kortizoldur, tərkiblidir, özlərindən yox mənə ziyan eləyir. Yox, bu ən az ziyan eləyən bir çünki inqalə yolu ilə istifadə edir. Biz bunu həb şəklində vermirik, yüngül formalardan. Çünki ağır olanda təbii ki çox ağır formalarda biz onu həm vena daxilində istifadə eləyəcəyik, xəstəni vəziyyətdən çıxartmaq üçün və yaxud da tabletkalarına istifadə eləyəcəyik. Amma o dediyimiz kimi kontrolda saxlayıcı bir dönem ki deyirik ki, onu xəstə mütləq eləməlidir və hansı dozada eləməlidir, onu həkim təyin eləməlidir. Ona görə bir xəstə deyir, 3 il bundan qabaq olmuşam həkimin yanında, qətiyyən olmaz. 3 il asma kontrolda heç bir dinamik müşahidəsi yoxdur, kontrolda deyil. Ona görə bu insanların pristupları da belə deyək, həm aşırı olur, özləri bildiyi kimi və ən çətin dönəmə düşəndə artıq stasionarda qoxduqları, dedikləri ağırlaşmaları yaşayırlar. Bəzən elə pasientlər var ki, həkimlərin də belə paylaşımlarına rast gəlirik sosial mediada. Deyir, xəstəm gəlibdir, əlində 5 il bundan əvvəl yazdığım resept qalıb. Düzü, kağız tamam, əzik düzükdür, amma 5 ildir həkimin yazdığı bir reseptdən özüm müalicə edir. O hesab edir ki, əgər eyni şikayətlərdirsə, eyni xəstəlikdirsə, yəqin ki, gedəcəm yenə bu dərmanlar yazacaqdır. Yəni, istərdim buna da bir aydınlıq gətirəsiz. Əgər həkim xəstəni müayinə edir, ona bir resept yazırsa, 5 il eyni xəstəlik olsa belə o eyni dərmanları içmək olar mı? Yox, düzgün deyil. Nəinki reseptlər, hətta müayinələr belə, biz indi resept haqqında deyim, xəstə məndə də rast olub, artıq neçə illər istifadə edib, sonra nə isə bir sut ağılıb, nə isə bir şey dağılıb, artıq oxunmaz bir hala gəlib və həmən reseptlə də yenə mənim yanıma gəlmişdi ki, yəni artıq bunu oxuya bilmirəm, mənə yenisini nə isə də təyinat verim. Niyə reseptlər yenilənməlidir? Çünki resept həmən, elə onu deyirəm, həm resept, həm müayinələr, bəzən 2 illik müayinə ilə gəlir xəstə, düzgün deyil. Bu an vəziyyəti qiymətləndirmək üçün, həmən zaman xəstənin vəziyyətini qiymətləndirmək üçün müayinələr olunmalıdır və ona uyğunda resept yazılmalıdır. Ona görə yəni köhnədən olan, indi təzyiq xəstələridir. Yeri gəlsə, onların özü də ara sıra onlar, məsəl üçün, kardioqrammadan müəyyən müayinələrdən keçməlidirlər, təzyiq dərmanları təzələnməlidir və yaxud da nə isə. Bunlar mütləq həkimlə, yəni xroniki xəstədir. Xroniki xəstə o deməkdir ki, uzun sürən bir xəstəliklərdir və bunlar daim həkim müşahidəsində olmalıdırlar. Mən istədim, inteqrativ tibbin fərqli yanaşması haqqında da məlumat verəm. İnteqrativ tibbin fərqli yanaşması necədir? Öncə, əvvəldən də dediyimiz kimi, burada xəstəlik xronikidir. Və xronikid isə digər xroniki xəstəliklərə yanaşmada inteqrativ tib hansı müayinələri, hansı müalicələri tövsiyə edirsə, asma xəstəsində də biz bir həmən bir yolu keçmiş oluruq. İnteqrativ tip özünüz bildiyiniz kimi çox sahəni əhatə edir. Burada həm istər akademik yanaşma, istər cərrahi yanaşma, digər sahələr hər birinin öz məqamı və bir xəstədə o demək deyil, biz bunların hamısını istifadə eləyəcək, yox. Həmən xəstədə hansı nüanslar lazımdırsa, biz hansı müalicə, müayinə üsulları lazımdırsa, onlardan istifadə olunacaq. Yenə deyirik, mütləq mühitin bərpası olmalıdır. İstər asma xəstələrindən gedir söhbətimiz. Asma xəstəsi onlarda da bronx sistemidir. Oksigen problemləri yaşayırlar. Hipoksiya qanı. Yəni onlar üçün mütləq atsidozu aradan qaldırmaq, orqanizmin oksigen təminatını bərpa etmək, selikli qişalarda baş verilir o aşırı selik ifrazı, hipersekretiya, selikli qişalarda olan müqaviməti təmin eləmək. Yəni, biz bunları düzdür, kortizol hormonal müalicələrdə də sistemli təsir göstərir iltihaba qarşı. Amma bioloji təbabətin, inteqrativ tibbin tətbiq elədiyi üsullarda bu daha möhtəşəmdir və patogenetikdir. Bəli, deyək ki, bir asma xəstəsi sizə yaxınlaşdı və bir az öncə biz cədvəli də gördük. Həmin cədvəldə hansı müalicə üsullarını ilk tətbiq edirsiniz? Yəni, nə ilə başlayırsınız? Məsələn, buradan göründüyü kimi biz diaqnozumuz var, yardım ilk, yəni ki, protokol tibbi ilə lazım olan yardımımızı eləmişik xəstəni, yəni, belə deyək, kontroldə saxlayıcı bir dönəmdir. Və bunlara başa salırıq ki,
Və bundan sonra siz mütləq gəlin, biz sizdə, baxın orada, mikrobioloji terapiya deyirik. Mikrobioloji terapiya nədir? İstər bağırsaqların, istər bronxların selikli qışasında olan mikrofloranın bərpası. Çünki bizi əhatə, bizim xarakterimizə qədər, bizim xəstə, hər şeyimizə qədər bakteriyalar, hər birinin arxasında bir bakteriyalar toplusu durur. Yəni, biz onları nəzərdən qaçırmamalıyıq. Yəni, müalicəmizdə əsas yeri mikrobioloji terapiya bu baxımdan əsasdır. İzopatik terapiya adı mütləq mühitin bərpası, toxuma atsidozunun götürülməsi. Çünki bildiyiniz kimi toxuma atsidozu deyərkən biz qan sistemindən danışmırıq, magistral qandan danış, venalarda olan, arteriyalarda olan qandan danışmırıq. Toxuma atsidozu, kapilyar setdə olan hüceyrə arası kapilyar seti əhatə edən hüceyrə arası sahədən danışırıq. Və orada əgər turşuluq yüksəkdirsə, fermentlər, hormonlar, neyromediatorlar hər birinin işləməsi üçün pH-ın müəyyən səviyyəsi var. Əgər o pozulubsa, o proseslər düzgün həyata keçməyəcək. Ona görə biz bir növbəti bir etap ilk etaplarımızda mühitin bərpasından keçirik. Mühiti bərpa etdiyiniz zaman deyək ki, siz bunu ağciyər üçün bərpa edirsiniz. Digər orqanlara da bir faydası bu, olur mu? Bu ümumi, bu sistemli təsir göstərir. Bütün orqanizmi sağlamlaşmasından gedir söhbət. Toxuma atsidozu elə deyil ki, lokal bir müəyyən bir nahiyədə. Biz lokal olaraq digər belə deyək, həmin segmentə təsir edə bilərik. Siz bütün orqanı bütün orqanizmi müalicə etmiş olursunuz. O təyin elədiyimiz müalicədə bəli, bütün orqanizmin sağlamlaşması gedir. Yəni integrativ tip elə ona da bütüncü bağırsaq da daxildir. Orqanizmi bütöv hesab edirik. Yenə hər veriliş olsun. Hissələrə bölüb müalicə eləmirik. Biz hissələrimiz ayrı-ayrı fəaliyyət göstərmir. Biz necə bütövüksə, yəni sistemlərimizin də arasında elə bir sıx qarşılıqlı əlaqə vəhdət şəkilində çalışırlar və ona görə də verdiyimiz müalicələr bütün orqanizmin sağlamlaşmasına gətirib çıxarır. Bundan başqa gördüyünüz kimi nevral terapiya, ortomolekulyar terapiya, biotənzimləmə, orqanizmin drenaj detoksikasiyası, yəni hər birindən istifadə eləyə bilərik. Bu əsas odur, yenə deyirəm, diaqnoz düzgün təyin olunmalıdır. Əslində baxanda, xroniki xəstəliklərdə bir növ diaqnoz biz işimizi bir növ rahatlaşdırmaq üçün, bir sistemə salmaq üçün veririk. Əslində baxanda, inteqrativ tip həkimi, necə əsrlər öncə, İbn Sina, Qalen dövründə diaqnozlar yox, bütün orqanizmə yanaşma öndə idi və biz, yəni diaqnoz bir növ işimizi hasatlaşdırmaq üçün idi. Amma inteqrativ tiblə əslində biz bütün orqanizmdəki o bərpa proseslərini, pozulmuş biotənzimləməni bərpa etdikcə biz nə edirik? Həm həyat keyfiyyətini, həm fiziki, həm mənəvi, intellektual, hər bir sahədə, necə deyirlər, psixoneuroendokrin immun sistem səviyyəsində biz orqanizmə sağlamlıq bəxş etmiş oluruq. Biri deyə bilər kimi, biri əgər asma xəstəliyi ilə bağlı sizə müraciət edir və siz inteqrativ tibbin bütün uyğun müalicələrini onunla birlikdə keçəndən sonra adam oradan çıxanda tək asmadan sağalmır, digər bəli, xəstəliklərdən də sağalmış çıxır. Yəni, bütün orqanizmi yenilənmiş çıxır, deyilmi? Bəli, bəli. Regenerasiya prosesləri, bəli, bərpa prosesləri işə düşür. Baxın, məsələn, bir asma xəstəsidir. Əgər onun bağırsaqları çalışmırsa, biz buna detoksun üçüncü fazası deyirik. Əgər bunun bağırsaqları yaxşı çalışmır, toksinlərini ata bilmirsə, onun bronx sistemi necə rahatlanacaq, rahatlanmayacaq? Üzdə qədim Çin təbabətində yoğun bağırsaqla ağciyər meridianı qoşa meridian hesab olunur, yanaşı. Bəli, hazırda görürük, çox maraqlıdır. Bu meridianlar deyil, bu segmentardır. Segmentar təsirdə bu, belə deyək ki, nə gözəl ki, biz bu üsulları öyrənmişik, bilmişik bunları və insanlarımıza yardım edirik. Və gördüyünüz o T2, T3, T4 bunlar döş fəqərələridir, döş segmentləridir və hər segmentdən çıxan görürsünüz, məsələn T2, T3, T4 həm ürəyə, həm ağciyərlərə segment, bəli, sinirlər keçir, bəli. Həm orqanla segmentə, həm də segmentdən orqana signallar gedir və bəzən görürsən ki, onurğada problem varsa,
segmentar bir dəyişiklik varsa, bir konflikt varsa, bir sıxılma, bir nəyisə, bir şeylər varsa, həmən segment o problemi həmən toxumaya ötürür. Orada trofik dəyişikliklər, qan dövranı pozulması. Necə bir əlaqə var Gülnar xanım? Bəli. O, bəli. Və ona görə də bəzən də olur ki, orqanda o yarana bilən bir problem segmentə ötürülür və bir qüsurlu bir həlqə yaranır. Bir dövr yaranır. Bəli. Və bioloji üsullarla inteqrativ tibbin metamer segmentar terapiya deyilir bura. Məsələn, asma xəstəsidir. Öz preparatlarını protokol tibbinin təqdim elədiyi preparatları qəbul edir. Bu bizə nə verir? Dozaları müəyyən aşağı səviyyədə saxlayırıq. Yüngül vəziyyətdə qalır. Məsəl üçün ağır, orta ağır, ağır dönemlere gidip çıxmır xəstə. Bunlar büyük bir şeylerdir. İş qabiliyyəti, həyat keyfiyyəti saxlanılır. Ona görə yanaşı olarak inteqrativ tibbi asma xəstəsi və yaxud da istənilən xroniki xəstələrdə bunları yanaşı tətbiq eləndə çox mükəmməl nəticələr alır. Xəstələr də razı qalır, yəni geri dönüşündə mütləq bir fərqli bir müalicə olduğunu, özlərini çox daha rahat hiss elədiklərini bir möcüzədir. Bəli, bəli. Homosiniatriyayla kömək etmək mümkündür mü bu gör xəstələrə? Bu məsələn bu indi dedik ki biz metamer zonalarda homosiniatriya isə sırf akupunktur nöqtələrinə, yenə dediyimiz kimi o bizim meridianlar üzərində olan aktiv nöqtələr var və bu optik nöqtələrin üzərinə məsələn iynə batırmada, boş iynə batırmada sadəcə nə verilir orada? Siqnal verilir, həm alterasiya yaradır zədə. Nöqtəyə biz iğnəni batıranda bir növ orada biz zədə yaradırıq da. Məqsədli şəkildə yaradırıq. Məqsədli şəkildə, bəli. Və yaxud da ki, orada müddəti var onun, nə qədər qalmalıdır, burma hərəkəti, stimulyasiyondur və yaxud da pasivdir. Onlar uca artıq bir akupunkturistin yaradıcılığıdır, onun möhtəşəmliyidir. Amma biz burada həmən nöqtələrə bioloji tərkibli, biotənzimləyici preparatları vurmaqla deyilər 3-ün 1-ində effekt. Həm zədə məsələsi odur ki, biz ora bütün immun sistem hücrələrini cəlb eləmiş oluruq ki, burada bir problem var, gəlsin, həll eləsin. Bəli. Amma əslində orada bir problem yoxdur və biz orada lokal olaraq həmən orqana yönəlik daha bir, nə eləyirik, o immun hücrələrin işini artırmış oluruq. Bəs istifadə etdiyiniz məhlulların tərkibi nədən ibarətdir? Tərkiblər həm bitki, həm heyvan orqanlarından, təbiətdə olan mikroelementlərdən alınmış təbii tərkibli preparatlardır. Müxtəlif Almanya var, Şveçariya var, İtaliya var, müxtəlif belə deyək, şirkətlərin dərmanla biotənzimləyici qamiyopatik dozada olan qamiyopatik üsullarla hazırlanılmış. Qamiyopatik nə deməkdir? Yəni ki, orada orta molekulyar çəki yoxdur. O qədər durulaşdırılmış üsullarla durulaşdırma səviyyəsi çox olduğu üçün artıq bir informasiya xarakterlidir və hüceyrə içərisinə də ən yaxşı bu preparatlar keçir. Yəni mükəmməldir. Bəs bundan hamilələr, süd verən qadınlar üçün də istifadə etmək olar mı? Bəli, istifadə etmək olar. Və yaxud da allergiyası olan insanlar üçün də. Mütləq. Ümumiyyətlə, hamilələrdə elə bu yaxınlarda olmuşdu məndə müraciət. Hamilələr bəzən fikirləşirlər, uşaq hamiləlikləri var, ziyan eləyərlər. Bəli, ehtiyat eləyirlər. Yenə də əsas preparatlar saxlanılır. Çünki burada əksinə o pristupların qarşısı alınmalıdır ki, o tutmalar olmasın, o uşaq daha çox ziyan edir. Hipoksiya yaranırsa ana bətnində bundan daha çox əziyyət çəkir. Və bir də bioloji yanaşmalarda hansı ki xüsusi preparatlar var ki, bunlar elə həm hamilələrə, həm 0 yaşdan uşaqlara istifadə oluna bilər və biz onlardan müvəffəqiyyətlə uğurla istifadə edirik. Cədvəldə dietoterapiya da var. Bəs qidalanmaqda bu xəstələr nələrə diqqət etməlidir? Qidalanmada ümumiyyətlə əgər asma xəstəsindən deyiriksə, düzdür, burada insanlar çox vaxt görsən yoxlayırlar, eşitmiş olarsınız immunoglobulin yeni səviyyəsi yoxlanılır. Amma bir o qədər o spesifik deyil. Sadəcə biraz yuxarı olması bədəndə hər hansı bir allergik fonun olduğunu göstərir və yaxud da görürsən ki, asma xəstəsidir, immunoglobulin norma səviyyəsində, norma referans aralığındadır. Amma burada qida faktoru bir o qədər çox deyil. Amma çox da indi bəzən olur, xəstə deyir, mən aşırı acır biber yeyirəm,
eləmirəm, yəni ki, bu həssaslığı çoxdursa, olmaz belə şeylərə diqqət eləməlidirlər. Çünki burada daha çox havada olan göbələk sporlarıdır, polen deyirik, bitki tozcuqlarıdır, sonra divarda kif, göbələk, belə bir şeylər varsa bunlara diqqət eləməlidir. Qidalanması isə ümumi xroniki xəstəliklərin hər birində, nə cür ki, qidalanmada biz deyirik ki, aşırı tutalım karbohidrat qəbulu, qırmızı ət qəbulu, düzgün fast food qidaların yeyilməsi. Bunlar varsa, qida nədir ki, mühitimizi turşulaşdıran, əsas belə yeri tutan elə qida faktorudur. Bu baxımdan biz qidanın yeni orqanizmdə o xroniki iltihabı söndürmək üçün. Çünki bu mikrobsuz xroniki iltihabdır və biz bunu çox təəssüf ki, öz qidamızla yaradırıq. Yəni, böyük bir faizini qidanın üzərinə düşür. Ona görə mütləq olaraq canlı qanın mikroskopiyasından keçirdirik, bilmiş olarsınız. Bəli, qulaq məməciyindən bir damla qan götürülür. Bu bizə nə verir? Qidaya bağlı aşırı silik ifrazı varsa o mikroskop altında o qan damlasına baxarkən qan hüceyrələri içərisində plazmada aşırı silik ifrazı görünərsə və yaxud da ki orada iri ölçülü qida hissəcikləri xilomikronlar deyirik bağırsaq keçirgənliyi pozulub bağırsaq daha iri hissəcikləri qana çevirir və belə olduqda biz mütləq qidanın korreksiyasını və xəstəyə göstəririk ki, sən bunları eləməsən, bu qidalardan uzaq olmasan, burada təəssüf ki, gluten həyatımızda çox mühüm rol oynayır, aşırı gluten qəbulu, yəni ki, ağ unun tərkibində, indi bu məhsulları elə eləyiblər ki, demək olar ki, elə çox hissəsi glutendən qalmış olur bu buğdaların. Ona görə də mütləq, Bu tipli süd məhsullarıdır, çünki seliyi artırır. Bu yaxın deyil olmuşdu xəstə, deyir elə neçə gündür hər gün süd içirəm, amma heç yaxşılaşmıram da, pisləşirəm, deyirəm ki, elə o, çünki olmaz. Süd özü neyinir? Seyli qışamı seliyi artırır, bağırsaq keçirgənliyini dəstəkləyir, sürüşkənlik yaradır və bu da yəni, digər problemə, bəli. Ona görə burada yenə dediyimiz kimi, İndi allergen kimi bir qida da ola bilər, amma asma xəstələrində daha çox, dediyimiz kimi, bu toz, qoxu, hava kirliliyi, sigaret, tüstü, bu tip. Yana, bunlardan uzaq durmaq lazımdır və qeyd etdiyiniz kimi bizdə illərlə uşaq öskürürsə müstəqbalına süd verirlər, amma qeyd etdiyiniz kimi halbuki olmaz. Elə bu veriliş sayəsində də nə qədər biz doğru bildiyimiz yanlışları sizin kimi həkimlərin sayəsində öyrənirik. Gəldiyinizə görə təşəkkür edirik, Gülnar xanım, çox sağ olun. Əziz tamaşaçılar, bizim qonağımız Bioloji Tabibət Klinikasının baş həkimi terapevt Gülnar Quliyeva idi. Efirimiz isə xəbərlərlə davam edəcək.